Bütün Türk xalqı, o kətlərdə yaşayan Türk xalqı çoxları Azəridir. Yox, Türk xalqı, Azər el adıdır. Az bir qovmudur. Hər yanı əlləşkən, Azərbaycan yanı əlləşkən, qovmular orada yaşayan. Yaşasın Azərbaycan! Sazı bas, bağrıva dümrül dirilsin. Əlbəttə mən ədlə bir kiçik şeir oxuyam, mən ədlə bir kiçik şeir oxuyam. Deyir, anam yurdu mənim göz bəbəcimdir, yurdumu gözümdən ata bilmirəm. Birdən el havası vırır başıma, sızdıram, süpədək yata bilmirəm. Bir yanım çəkirə, bir yanım bat-bat, çulqanır boynuma dolaşır qat-qat. Dəli şeytan deyir, risalətin sat, hələ var qeyrətin sata bilmirəm. Sazı bas bağrıva dümrüldürülsün. Sazı bas bağrıva dümrüldürülsün. Bir döyüş havası çal dədə Qurqud. Dəlilər səs versin, səsim ucalsın. Dəlilər səs versin, səsim ucalsın. Sözümdən süzülsün bal dədə Qurqud. Bir səssiz, səmirsiz diyarda qaldım. Səsimi Savalan dağına saldım. Savalan ucaldı, mən də ucaldım. Qoymadım qəbdola dal dədə Qurqud. Bir döyüş havası çal dədə Qurqud. Sazı dinləndir. Sazı bas bağrıma bir çəkim haray. Somirim, oğuzum, özbəkim haray. Qalmışam dustada babəkim haray. Bir döyüş havası çal dədə Qurqud. Qalmışam dustada babəkim haray. Bir döyüş havası çal dədə Qurqud. Haqqımı tülkülər, çaqqallar yeyir. Mənə yad, yadlara qardaşım deyir. Əynimi çıxardı, bəyninə geyir. Demisən haqqını al, dədə Qurqud, alıram, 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 sazı çal, çal dədə Qurqud. Bravo, bravo. Gedirəm dağlara Cingizli salam. Gedirəm dağlara Cingizli salam. Daşların qopardı başına salam. Gedirəm dağların sinəsin sökəm. Dağlardan yaşayış haqqımı alam. Bir qələm ver mənə sənətlər təkin. Qoluna qol verim ulu babəkin. Mən qarğa deyiləm, məndən əl çəkin. Qartalam, gedirəm zirvədə qalam. Gəlmişəm elimin haqqını alam. Gedirəm elimin haqqını alam. Sağ ol. Sağ olasınız. Bəli, şairin başın el ucaldar, başız həmişə savalandan da uzaq olsun. Varlıqda bütün var yoxumuz şeir-i qəzəldir. Hər bir qəzəlim ellər ara, türkə məsəldir. Mən Cəfəriyəm, söz yazaram türkü dilində. Türkün balası türk ola aləmdə gözəldir. Mənə hiqarət iləm, baxmayın, qəzəl kanıyam. Vara-vara dağılan eldə şehr divanıyam. Mənim bir qavrimi geçillə xonədən xəbər al. Əxifərəz kiminəm, mən də eşq sultanıyam. Olar ki, aşiq dil xəstədir, tanınla məni. Bu ölkədə ölən aşiqlərin çıxan canıyam, yaşıl çəməndə bitən sinə dağlı bir lalayam. Baba, Nəsimi nəğməsiyəm mən, Fuzulinin qanıyam. Yaşıl çəməndə bitən sinə dağlı bir lalayam, Fuzulinin qanıyam. Mən Nəsiminin qanıyam, arı kimin dolanın, arı kimin dolanın, güllər üstə bar gətir.
Anam dili şirədir, mən o şirənin şanıyam. Bu fəxridir mənə, Azər elimdir, türkü dilim. Bu fəxridir mənə, Azər elimdir, türkü dilim. Mənim bəsimdir fəqət, söhrəvərdini tanıyam. Söz üstadım buyurubdur ki, xalq şairiyəm. Qəzəlçi Cəfəriyəm, önlərin adı sanıyam. Qəzəlçi Cəfəriyəm, sağ olun, sağ olun, sağ olun.